Azərbaycan Könüllülərinin Əlaqələndirmə Mərkəzinin təşkilatçılığı, Gənclərin İnkişaf və Kariyera Mərkəzi və Asan Könüllülərinin təşəbbüsü ilə Şəkidə karantin dövründə insanlar arasında marifləndirmənin aparılması və məlumatlandırılması həyata keçirilib. Sakinlərə karantin rejimi qaydalarına riayət etmələri tövsiyə edilib. Əlcək və maskadan istifadənin vacibliyi qeyd olunub. Onlara tibbi maskalar, əlcəklər paylanılıb. Parklarda və şəhərin müxtəlif ərazilərində məlumat verici lövhələr yerləşdirilib. Bildirilib ki, bu cür aksiyalar mütəmadi olaraq davam etdiriləcək.